Aritmologiya bölümü 10 ilə yaxındır Azərbaycanda fəaliyyət göstərir. Aritmologiyada ən çox, təbii ki, adından məlum olduğu kimi aritmiya xəstəliklərindən məşğul olur, amma aritmiyanı bizə qədər kardioloqla müalicə də edirdilər, yəni dərmanlar verirdilər. Lakin müasir aritmologiya aritmiyanın birbaşa ləğv olunmasına əsaslanan bir kardiologiyanın bir hissəsidir. Bu, ablasiya dediyimiz əməliyyat vasitəsi ilə necrə olunur. Yəni, xəstələr uzun müddət mütəmadi dərman qəbul edirlər. Lakin artıq dərmanlar bədəndə heç bir təsir vermədikdə, yəni xəstə dərman içməsinə baxmayaraq aritmiyasının davam etməsini gördükdə bizə müraciət edir. Biz bu xəstələri ətraflı müayinə edirik, bizə qədər olan bütün kardioqrammalarına baxırıq, nə baş vermişdir xəstədə, nə zamandan başlayıb aritmiya və biz bura necə kömək edə bilərik. Və artıq o xəstə ki, uyğundur aritmiyanın tamamilə ləğv olunmasına, o xəstələri əməliyyata alırıq. Əməliyyat angiografiya bənzəyir, ancaq angiografiya deyil. Yəni, biz ürəyin elektriki sistemin içərisində daxil oluruq kateterlər vasitəsilə və hansı döyüntü var, nə var, xəstə nədən şikayət edir, öncədən bilirik və o döyüntüləri yaratmağa çalışırıq. Kateterlərlə yaratdıq, baxdıq hansı döyüntüdür, uyğundur yerinin yandırılmasına, ablasiyasına və eyni girdiyimiz kateterin ucundakı elektrodalğalarla da o aritmiyanı yandırırıq. Bundan sonra təkrar eyni prosesi yaratmağa çalışırıq və artıq aritmiya məhv olduqdan sonra yaranmadığını gördükdə prosesi sonlandırırıq. Bunlar yerli keytməklə icra olunur. Demək olar ki, ağrısızdır, xəstə heç bir şey özü hiss etmir. Ancaq ayaqdakı o həmən bud venası nahiyəsi keydilir və xəstə 3 saatdan sonra təqribən evinə göndərilir. Bir ay sonra kontrola çağırılır, kardioqramma və xəstənin şikayətləri dinlənilir. Ancaq adətən belə xəstələr aritmiyadan azad olduqdan sonra bir daha kardioloqa müraciət etmirlər. Bunun içərisində daha çox daxildir VPV sindromları, yəni anadan gəlmə, ürəkdə əlavə aksesuar yolun olması, supraventrikulyar tahikardiyalar, SVT-lər. Belə xəstələrdə adətən döyüntü gənc yaşlarına olur. Təbii ki, xəstə bizə gec gəlir. 50 yaşında, 55 yaşında artıq gəldikdə xəstə bizim məndə 15-20 ildir döyüntü var, ani başlayır, çırpıntılar mı olur və s. deyil. VPV sindromları biraz fərqlidir. Xüsusən kişi cinsində bunlar əsgərliyə aparılmırlar VPV ilə və bəzən çox zamanda ilk dəfə əsgərliyə gedəndə cür olunan kontrollarda bilirlər ki, bunlarda bu sindrom var. Və aparılmadıqlarına görə də kardioloqa yönləndirirlər. Kardioloq da yolun birbaşa məhvini təklif edir onlara və bizə yönləndirilir. Bizim bölümümüzdə mənimlə bir yerdə Türkiyədən professor dəvət olunur. Ayda 2 dəfə ata kırılmaz. Biz onunla birlikdə edirik bu əməliyyatları. Müayinələri bilavasitə mən özüm icra edirəm. Hansı xəstə hansı əməliyyata uyğundur onu təyin edirik və ondan sonra professor gəldikdə birlikdə edirik bu əməliyyatları.